Sentyabrın 3-də Qarabağdakı Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasına daxil olan ərazidə erməni quldurların növbəti təxribatının qarşısı alınıb. Kaliber xəbər verir ki, saat 14:00 radələrində mülki geyimli 6 silahlı şəxs təcili tibbi yardım maşını ilə Ağdam rayonunun Papravent kəndi istiqamətində Azərbaycan ordusunun mövqeləri ilə üzbəüz separatçıların olduğu yerə gəlib. Onlar maşından düşüb, hərbçilərimizin ünvanına nalayiq ifadələr səsləndirib, daha sonra mövqelərimizi avtomat silahlardan ateşə tutublar. Xoşbəylikdən hərbçilərimiz arasında ölən və yaralanan olmayıb. Məlumata görə erməni təxribatının qarşısını almaq üçün Azərbaycan ordusu tərəfindən dərhal lazımi tədbirlər görülüb. Rusiya sülh məramlıları da artıq hadisədən xəbərdardırlar.